Bildiyimiz kimi son günlər Azərbaycanda koronavirusa yoluxanların sayında artım müşahidə olunur. Hətta 7 mart tarixində yoluxma sayı 403 nəfər olmuşdu. Sosial şəbəkələrdə insanlar arasında yoluxmanın artmasına görə yenidən sərt karantin olacağı barədə söz-söhbətlər gəzir. Mövzu ilə bağlı millət vəkili Müşfiq Məmmədli bunları deyib. Vətəndaşlarımız 3 əsas qaydaya, sosial məsafə, maska və tibbi gigiyenik şərtlərə əməl etməsələr o zaman yenidən sərt karantinə gedilə bilər. Belə olan halda operativ qərargah məhdudlaşdırıcı addımlar ata bilər. Hazırda ölkəmizdə vaksinasiya prosesi də uğurla gedir. Bayram günlərində insanlar daha diqqətli olmalıdırlar ki, dövlət qapanma tədbirləri görməsin. Hər bir kəs peyvənd prosesində yaxından iştirak etməlidir. Bu bizim əvvəlki normal həyata dönməyimizə səbəb ola bilər deyə deputat vurğulayıb.